Salam dəyərli izləyicilərimizə, vaxtınız xeyir olsun. Xırdalan şəhərində yer bir mənzil seçməyə gəlmişik. Deməli 3 otaqdan ibarətdir mənzilimizin. Bura mənzilimizin giriş hissəsidir. Belə bir girişi var. Deməli Xırdalanda yerləşir, Sultanşahlıq sarayının yanında. Bura sanitar qovşağıdır. İcra hakimiyyətinə və nisbətən Masal idarəsinə yaxındır. Deməli təqdimatı ilk öncə mən mənzilimizin bura birinci otağıdır. Qonaq otağı daha doğrusu. Bu otaqdan balkona çıxışı var. Binamız 8 mərtəbəlidir, tam yaşayışlı binadır. Bütün kommunalları mövcuddur. Mənzilimizdə orta mərtəbədə yerləşir. Burada uşaq yataq otağıdır. Ümumi sahəsi 70 kvadratdan ibarətdir. Burada mətbəxidir. Əla bir qiymət təklif olunur. Bazarda alternativ variantlardan biridir. 70 kvadratdır ümumi sahəsi, satış qiyməti isə 73.500 manata təklif olunur ilkin olaraq. Təbii ki, real alıcı üçün qiymətli endirim nəzərdə tutulub. Burada evimizin yataq otağıdır. Dəyərli dostlarımız, ətraflı məlumat üçün bizi YouTube və Instagram kanalına izləməyi unutmayın. Vaxtlar bizə deyirsiniz. Çox sağ olun, təşəkkürlər.